Hörmətli həmkarlar, hörmətli həkimlər. Mən Elman Əzimov, Tibb Universitetinin Birinci Cərrah Xəstəlilər Kafederasının Assistenti, Tibb üzrə Fəlsəfə Doktoru. Bu gün sizə qarın boşluğunun qapalı odlu silah yaralanmalarından danışacağam. Məlumdur ki, ölkəmizdə müharibə gedir. Ali Başkomandanın rəhbərliyi altında möhtəşəm ordumuz, milli ordumuz qurulurla irəliləyir və düşmənə layiqincə cavablar verir. E, və bu əsnada həm əskərlərimizin, həm də mülki şəxslərimizin yaralanması mümkündür. Və bizim də bir həm vəzifə borcu, həm bir vətəndaş olaraq borcumuz ondan ibarətdir ki, bu istiqamətdə öz köməklərimizi göstərə bilək. O izdən sizinlə birlikdə belə bir prezentasiya hazırladıq. Qarın boşluğunun odlu silah yaralanmaları və orada edilə biləcək ilk yardımlar bəcəyə də saxlamaq lazımdır ki, döyüş bölgəsində, döyüş ərazisində olan yaralanmalar, vəzidələnmələr müştərək sədalanmalardır. Burada döş boşluğu, kəllə beyin travmaları, travmatoloji zədələnmələr, o cümlədən qarın boşluğu zədələnmələri müştərək şəkildə həyata keçir. Odur ki, burada yanaşmalar adi sülh dövründə olan yanaşmalardan bir qədər fərqlənir. İh növbədə biz təxliyə sxemli bilməliyik. Təhlükə sxemində təhlükə mərhələlərində ola biləcək yardımları bilməlidir. Bilirsiniz ki, hadisə yerində güllə yaralanmaları, mermi yaralanmaları zamanı hadisə yerində sanitar drujinalar iştirak edir və kömək edirlər və onların hadisə yerində xəstələrə ilk yardımı, qanaxtmalarda, qarın deşilmələrində, döş qəfəzi deşilmələrində ilk yardımı elə ilk yardım səviəsində ola bilər və onlar yüksək ixtisaslaşdırılmış və təkmilləşdirilmiş yardım göstərmə imkanlarına da malikdirlər və onlar o ixtisasa da malikdirlər. Lakin ə, yaralıların ə, düzgün təxliyəsi və təxliyanın təşkil edilməsi sanitar durujinalardan olduqca çox aslıdır və vacibdir. Ona görə də ə müştərək travma almış xəstələrin düzgün daşınması, onlara ilkin yardımın göstərilməsi növbəti maliyyə məsələlərinin həll olunmasında olduqca əhəmiyyətlidir. Çünki bu xəstələr ilk növbədə hadisə yerindən sanitar postlara, sanitar postlardan isə şəhər kənarı xəstəxanalara, oradan isə ixtisaslaşdırmış və təkmilləşmiş yardım göstərmək üçün mərkəzi şəhərlərimizə göndərilirlər. Və bu istiqamətdə bu yollarda xəstələrə düzgün yardım göstərmək və onlara ilk yardım göstərmək və e, sanitar postlarda ilk həkim yardımını göstərmək, sonra təkmilləşdirilmiş və ixtisaslaşdırılmış yardım göstərmək hər mərhələdə olduqca vacib və əhəmilidir. Bir şey əvvəlcə qeyd eləmək istəyirəm ki, şəhər kənarı zonada yerləşdirilmiş yaxud da döyüş zonasının ətrafında yerləşdirilmiş sanitar postlarda təkmilləşdirilmiş və ixtisaslaşmış yardımı göstərmək demək olar ki mümkün deyil. Ona görə də orda ona həkimlərimizdən xüsusi bacarıq və qabiliyyət tələb olunur ki, xəstələrə ilk yardımı vaxtında və düzgün həyata keçirə bilsinlər. Çünki həmin zonalarda icra olunan səf addımlar və sətf yardım yardımlar xəstənin sonrakı həyatında böyük təhlükələr törədə bilər. Ona görə də biz o quruluşu və sxemi bilməliyik. Mütləq sxem belədir. Səhnə döyüş meydanı, yəni hətcə baş vermiş ərazi. Burada yalnız sanitar drujinalar işləyir. Sonra həmin ərazinin kənarında yerləşmiş sanitar postlar, orada ilk həkim yardımı göstərilir. Ondan sonra şəhər kənarı ərazisində yerləşmiş xəstəxanalar indi hal-hazırda həmin xəstəxanalarda bizim əməkdaşlarımız böyük müvəffəqiyyətlə uğurla xəstələrə yardım edirlər və nəhayət təkmilləşdirilmiş və ixtisaslaşdırılmış yardım tələb edilən xəstələr hansı ki, buğlar mərkəzi hospitala, Bakı şəhərinə və Gəncə şəhərinə və digər böyük şəhərlərimizə çatdırılaraq orada daha təkmilləşdirilmiş və ixtisaslaşmış yardım göstərilən xəstələrdir. Bugünkü bizim çıxışımız odlu silah yaralanmaları, yəni qarın boşluğu odlu silah yaralanmaları olduğundan, mən birbaşa olaraq qarın boşluğunda baş verən hadisələrdən sizə danışmaq istəyirəm. Məlum olduğu kimi, <coughs> güllə və mermi yaralanmaları zamanı Bu yaralanmalar adətən müştərək olur, yəni həm kəllə, həm döş boşluğu, o cümlədən qarın boşluğunda olan yaralanmalar öz də müştərəkdir. Yəni qarın boşluğunda olan güllə yaralanmalar bir orqanın zədələnməsi ilə nəticələnməz. Baırsaxın bir yerdən zədələnib, bir yerdən zədələnməsi və digər orqanların zədələnməsi ilə bir yerdə olur adətən. Qaraciyər, dalaq, mədə altı vəzi Çana orqanlara, böyük damarlar müştərək şəkildə zədələnmiş olur. Belə bir qarmaqaçıq vəziyyətdən çıxmaq və xəstələrə düzgün yardım göstərmək həkimdən və cərrahdan xüsusi bacarıq tələb eləyir, xüsusi qabiliyyət tələb eləyir. Ona görə də ilk növbədə e, belə yaralanmalara məruz qalmış cərrahlardan ən birinci tələb olunan məsələ qarın boşluğuna hakim olma qabiliyyətinin olmasıdır. Yəni onlar ilk növbədə qarın boşluğo orqanlarında işləməyi, damarlarda işləməyə bacarmalıdılar, böyük damarlarda xüsusən. Çünki güllənin trassesi, güllənin yolu hər an hər yerdən keçə bilər. Aşağı boş venanın ətrafından, aortanın ətrafından, aortanın yanından, böyrəkdən, dalaxdan vəsaitə bağırsaqlarda. Ona görə cərrah yanaşma əməliyyat etdikdə həmin orqanlarla yanaşı böyük damarlarda da işləməyə bacarmalıdır mütləq. Yəni onun üçün də ə, xüsusi bacarığa, ə, qabiliyyətə malik olmalıdır. İxt növbədə məsələ nədan ibarətdir? Bizə qarşımızda 2 mühüm sual dayanır. Birinci. Gördüyümüz hadisə yaralanma zamanı baş verən hadisə nədir? Hansı orqanlar zədələnmişdir? Birinci sual budur. İkinci sual isə nə etməli? Bütün məsələlər bu 2 sualın ətrafında cəmləşib və bu 2 sual nədir və nə etməli sualına cavab vermək lazımdır. Bilirsiniz ki, sülh dövründə olan əməliyyatlarda Əməliyyatların əksəriyyəti definitiv olaraq əmələt ustunda həyata keçirilir və başa çatdırılır. Amma belə vəziyyətlərdə, odlu silah yaralanmalarında, müharibə dövründə isə bu bəzən mümkün olmur. Ona görə belə əməliyyat belə yanaşmalar adətən iki etaplı olur. Birinci Yara kontrolu, cərrahiyyəsi ikinci definitiv cərrahiyyə. Ona görə də biz mütləq bu iki məsələni dərindən aydınlaşdırmalıyıq. Ümumiyyətlə qarın boşluğunun odlu silah yaralanmaları bütün bədənin yaralanmaları içərisində təxminən 25-30% təşkil edir və bu xəstələr olduqca ağır xəstələrdir, müşkülətməyə məruz qalmış xəstələrdir. <coughs> qarın boşluğuna orqanlanan odlu silah yaralanmalarının əsas prinsipləri aşağıdakılardır. Bu yelanmalar adətən torak abdominal yelanmalardır. Bütün bədən, belə xəstələrdə bütün bədən müayinə edilməlidir. Yəni bu müayinələr sanitar postdan başlayır. Sanitar postda olan həkimlərimiz, ilk həkim yardımı göstərən həkim yoldaşlarımız mütləq bunu bilməlidir. Yəni ilk növbədə xəstəni bütünlükdə müayinə etməlidirlər. Ön, arxa, yan və aralıq nahiyəsinə xüsusən baxılmalıdır və burada olan müayinələrin 90 faizi klinik müayinələrdə baxış, auskultasiya, perkussiya, məs bu vəziyyətlərdə daha çox kəsb önəm kəsb edir. Önəm kəsb edir çünki bu təcili vəziyyətlərdə xəstələri geniş müayinə etmək imkanları yoxdur. İnstrumental müayinə metodları çatışmaya bilər. Ona görə də cərrahdan, həkimdən bu baxımda xüsusi bacarıq tələb eləyir ki, kliniki olaraq xəstələri qiymətləndirə bilməlidirlər. Xəstələrdə əsas əlamətlər əsasən qanaxma və peritonitlərdir. Qarın boşluğui zədələnmələrin 2 xüsusiyyəti var. Qanaxmalar və peritonitlər. Lazımsız paraklinik sorğular aparılmamalıdır. Mənasız sorğulandırmalar aparılmamalıdır ki, çünki vaxt yoxdur. Açıb baxmaq gözləməkdən daha yaxşıdır. Ağır situasiyalarda, yəni şübhəli hallarda göz çünki e, gələn yaralı sayı çox olduğuna görə gözləmə taktikası bizdə ağır faciyələrlə nəticələnə bilər, xəstə ölümü ilə nəticələnə bilər. Ona görə də əgər şübhəniz varsa, açıb baxmaq gözləməkdən daha da uyğundur, da prinsiplərə riayət etmək lazımdır. Gözdən qaça bilən yaralanmalar xəstələrin həyatını tərcieh ata bilər. Sanitar postlarda olsun, istə şəhər kənarı xəstəxanalarda olsun, definitiv əməliyyatlar zamanı gözdən qaça bilən bir yaralanma ola bilər. Məsələn, bağırsaq zədələnməsidir, bir zədə var. Çox nadir hallarda bizdə də ola bilər. Mütləq 2, 3 zədə olacaqdır. Elə zədələnmələr ola bilər ki, xüsusi büklüklərdə ola bilər, göz görünməyən yerlərdə ola bilər, mədənin arxasında ola bilər və o gözdən qaça bilər, hansı ki, həmin yaralar sonra da xəstənin həyatı üçün böyük təhlükə yarada bilər. Böyük damar yaralanması olan xəstələrdə böyük ehtimalla retroperitoneal hematoma vardır əgər aşağı boş vena, aorta şaxələri, o cümlədən retroperitoneal sahədə olan damarlar zədələnmişdiksə, retroperitoneal sahədə bir hematomun olması unudulmamalıdır. Qara cərzialanmalarında Prinkle manevrəsi həyat qurtarıcı ola bilər. Elə manevlər var ki, biz onu mütləq əzbər, çox vacib bir formada biz onlar bilməliyik və həmin manevlərdən biri də Prinkle qara cərzədələnmələrində Prinkle manevrəsidir ki, bununla biz xəstəni həyatın qurtara bilərik. Mədə altı və 12 barmaq barəsında zədələnmələrində drenaj əsasdır. Yəni 12 barmaq varsa və mədə altı vəzi nahiyəində olan zədələnmələrdə ilk düşüncəmiz həmin nahiyəni drenaj etmək olmalıdır. Başqa geniş əməliyyatlara yara kontrolu cərrahiyasında etməyə gərək yoxdur. Mütləq drenaj haqqında düşünmək lazımdır. Dalağın odlu silah yaralanmaları splenektomiya əsasdır. Əgər dalaq zədələnmişdirsə, başqa bir əməliyyat üsulu odlu silah yaralanmasında yoxdur. Yalnız splenektomiya edilməlidir. Yaranın böyük və kiçik olmasından əslı olmayaraq bir və ya daha çox bağırsaq perforasiyası ola biləcəyə hər zaman yadda saxlanılmalıdır. Yəni bir deyilməz bayaq dediyim ki, bir zədərim varsa, zədə sayının çox olduğu həmişə anlamına gəlməlidir. Ola biləcəyə anlamına gəlməlidir. Yoğun bağırsaq yaralanmalarında uyğun müalicə cərrahın təcrübəsinə və istəyinə bağlıdır. Yoğun bağırsaq cərrahiyəsində bir qədər məsələlər biz sonra bu haqqda məlumat verəcəyik. Bir gədər məsələlər başqadır. Burada cərrahın bacarığı, qabiliyyəti, onun yanaşma prinsipləri də önəmkəsb edir. Amma kolostomalar həyat qurtarıcıdır. Əgər yoğun bağırsaq cərrahiyəsi ilə məşğulsansazsa, xüsusən də gənc xəkimlər bir şey bacarmaq düşüncəndə yoxdusa, yaxud ixtisas sayı çoxdusa, çalışmaq lazım, kolostomalarla lazımdır kolostomalarla, xəstələrin həyatını qurtarmaq lazımdır. Ciddi yaralanması olan, yəxüsən yəni qarın boşluğu yaralanmalarından gedir, xəstələrdən, xəstələrin qidalanmasının təmin edilməsi olduqca vacibdir. Bu məqsəddə xüsusən də qarının yuxarı nahiyələrində yaralanmalarda, mədə, 12 barmaq bağırsaq, mədə altı və yaralanmalarında xəstələrin qidalandırılması çox vacibdir. Bu da çox vaxtı qidalandırıcı stomalarla, yeyinə stomalarla həyata keçirilir. Biz unutmamalıyıq ki, bu xəstələrdə bir qidalandırıcı yeyinə stomanın qoyulması elə bir ə problemi yoxdur. Bu xəstə ola bilər ki, bu xəstə uzun müddət yataq rejimdə düşsünlər və mütləq onun qidalanmasının əvəzlərini nəzərə alınmalıdır. Bu slaytta deməli bilirsiniz ki, güllə və qəlpə yaralanmaları ilə bağlı zədələnmələr olur qarın boşluğunda və güllənin giriş və çıxış qapısının bilinməsi, güllənin mermi parçasının birbaşa zədələyici təsiri və onun kavitatsiya təsirindən orqan və sistemlərə dağıtması yaddan çıxarılmamalıdır. Bir şey yadda saxlamaq lazımdır ki, güllə və mermi birbaşa olaraq orqanı zədələyə bilər yaxud da onun kavitasiyası hesabına orqan və sistem zədələ bilər. 1-ci slaytta görünür ki, güllə arxa tərəfdən qaraciyər nahiyəsindən daxil olmuşdur. Qaraciyər içərisindən nazik bir kanal əmələ gətirmişdir. Amma kavitasiya öndədir. Kavitasiya nəticəsində bağırsaqlar öz yerlərini dəyişir və nəticəsə ciddi zədələnmə qeydə alınmır. Güllə arxadan daxil olmuşdursa, yox, əgər güllə ön tərəfdən paraumbilikal sahədən daxil olmuşdusa, o bağırsaqları deşərək kavitasiya hesabına arxada olan qaraciyəri kifayət qədər zədələmiş ola. Ona görə də biz ilk növbədə güllənin giriş və çıxış nöqtəsini və güllərin giriş və çıxış nöqtəsində ola biləcək orqanlar gözümüzün qabağına gəlməli. Əgər giriş nöqtəsi öndədirsə, orqan arxadadırsa Yadımıza saxlamaalıyıq ki, kavitasiya hesabına həmin paraxmatos orqan arxada olmasına baxmayaraq kifayət qədər zədələnə bilər. Əgər öndədirsə, zədələnmə bir qədər az olacaqdır. Ona görə bu iki şey, yəni güllənin birbaşa zədələyici təsiri, bir də kavitasiya təsirini unutdurmamalıdır. Güllə qabısına uyğun olaraq qarın boşluğu orqanlarının zədələnməsində digər bir slaydı görürsüz. Görürsüz, çanaq nahiyəsindən abdanov pervik yarlanmadır. Kavitasi sakral sahəyə düşdüyündən sakral sahədə çox ciddi zədələnmə baş vermişdir. Güllə yarası sidik kisəsindən, düz bağırsaqdan və çanaq nahiyəsindən keçir, amma onu oma nahiyəsində böyük bir defektə mürəkkəb etmişdir. Yəni güllənin giriş nöqtəsi çox kiçik, çıxış nöqtəsi isə çox genişdir. Bu da dediyimiz kimi güllənin kavitasiyası ilə bağlıdır. Aşağıdakı şəklə isə Mermi partlanmasının nəticəsində meydana çıxan torakal abdominal zədələnməni görürsüz və mermi döş boşluğu və qarın boşluğunu zədələyərək daxildə olan orqanları tamamilə çölə çıxmışdı. Bu hadisə yerində olanda, hadisə yolunda olanda adətən belə xəstələrin yaşam ehtimalları azdır. Qanaqma və şok səbəbindən elə hadisə yerində dünyalarını dəyişirlər, amma Az da olsa, az faizdə olsa, e, sanitar posta və şəhər kənarı e, xəstəxanalara gətirib çıxarıla bilərlər. Amma biz nə etməliyik? Belə xəstələrdə e, deməli bağırsaqların üzəri xüsusi iliq mələfələrlə örtülməli, xüsusi mələfələrlə örtülmələr. Əgər imkanlarımız varsa, sanitar posta subbek tiçiklərlə bağırsaq yerinə itələnməli, ilkin yardım göstərilməli və ondan sonra şəhər kənarı zonaya çatdırılaraq Reanimasiya şöbəsində yerləşdirilərək qısa müddətdə hazırlıqlardan sonra definitiv əməliyyatlar həyata keçirilə bilər. Bu unutulmamalıdır. Sizə bir balaca statistik məlumat vermək istəyirəm. Qarın boşluğuna odu silah yaralanmaları ilə bağlı aparılan laparotamiyalardan özündən sonra da ölüm faizləri çox yüksək olmaqda davam edir. Məsəl üçün 1966-67-ci illərdə Vyetnamda Amerikan tərəfindən aparılmış müharibələr zamanı 1300 laparotamiyalardan 4.5% ölümlə nəticələndiyi halda Musulda İraqda 2006-cı ildə aparılmış müharibə zamanı laparotamiyalarda rəqəm 33.3% təşkil edərmişdi. Bu bir, bir neçə səbəblə izah olunur. Birincisi, əvvəlki dövrdə müasir od silahlarının bir qədər azlığı ilə bağlı və Amerikan xəstəxanalarının təchizatının, onlarda olan tibbi xidmət daha yüksək olması ilə izah oluna bilərsə, 2006-cı ildə olan baş 2006-2008-ci ildə baş verən Musulda İraqda olan hadisələrdə bu daha müasir silahlardan istifadə etmək və ağır abdominal yaralanmaların olması və xəstəxanaların təchizatının nisbətən aşağı olması ilə izah etmək olar. Və qarın boşluğunda olduq silah yaralanmalarında ən çox zədələnən orqanlar yoğun və nazik bağırsaqlardı. Nazik bağırsaqlarda zədələnmə faizi əh yenə də Vyetnam müharibəsinin nəticələrinə qeyd olunub 25.9% yoğun və düzbarsan 25.4%, qara cəzədəlməsi 16.4%, dalaq hissədəlməsi 9.1% təşkil etmişdir. İsrail Misir 1973 və 79-cu il müharibələrində isə bu rəqəmlər müvafiq olaraq 15.4, 20.9 və 8.8% olmuşdur. Birəklə nəticə gəlmək olar ki, qarın boşluğuna odlu silah yaralanmaları zamanı ən çox zədələnən orqanlar nazik və yoğun bağırsaqlardır. Təxminən bunların ümmi faizi 50%-ə yaxındır və digər rəqəmlər digər parenximatoz orqanların üzərinə düşür. Xüsusən də 20%-ə yaxın qaraciyər üzərinə düşür. Qarın boşluğunda odlu silah yaralanmalarında, xüsusən də müharibə dövründə ə, əməliyyatlar iki etapla aparılır. Birinci yara kontrolu nun cərrahiyası, ikincisi definitiv cərrahiyyə. Yara kontrolu cərrahiyyəsi sanitar durcunalarda, yəni ərazidə, hadisə baş vermiş ərazidə və sanitar postlarda, definitiv əməliyyatlar isə şəhər kənarı xəstəxanalarda və mərkəzi xəstəxanalarda həyata keçirilir. Yara kontrolu <coughs> keçirilə bilər. Həmçinin də ola bilər ki, şəhər ətrafı xəstəxanalarda həm yara kontrolunu cərrahiyyəsi həm də definitiv cərrahiyyədən də istifadə oluna bilər. Yara kontrolunun əsas prinsipləri hansılardır? Birinci, sürətli as və qanama mənbəyini tap. Əgər qanaxma varsa, sürətli olaraq qarın boşluğu açılmalı, mənbə tapılmalı, <coughs> lazımdısa E, tam panada edilməli, e, kateterdən istifadə edilməli və qısa müddət qanaxma saxlanılmalıdır ki, xəstə çünki bu xəstələrin əksəriyyəti ağır xəstələrdir. Bunları qısa müddətdə hazırlayıb reanimasiya şöbəsindən qan, plazma, digər məhlullar köçülüb və definitiv əməliyyata hazırlamaq məqsədi ilə. İkinci, yara kontrolunun vacib olduğuna qərar vermək. Yəni xəstə gələndə Biz bilməliyik ki, Yara kontrolu aparmaq lazımdır yoxsa yox. Yəni qanaxmanı və kontaminasiyan qarşısını almaq lazımdır yoxsa yox. Əgər lazımsa onlar qısa müddətdə edilməli, lazım deyilsə xəstələr definitiv əməliyyat üçün göndərilməlidir. Ən təsirli metodla qanaxma müvəqqəti olaraq da dayandırılmalıdır. <coughs> Əgər biz tutaq ki, sanitar postda görürük ki, ətrafdan yax qarın divarı ilə bir qanaxma var, biz onu daimi olaraq dayandırmaq imkanımız varsa, orada o dayandırılmalıdır. Anesteziyə vacibliy şəraitində, əgər xəstə ağır vəziyyətdə gəlibsə və həmin xəstəyə mütləq anesteziya lazım olacaq, ona mayenin köçürülməsi və autotransfuziyanı həyata keçirmək üçün <coughs> Əsas əməliyyat dəfinitiv əməliyyata ləngitməli və ya yara kontrolunu həyata keçirmək olduqca vacibdir. Ən mükəmməl və bəsit üsulla kontaminasiyanı müvəqqəti olaraq qarşını almaq lazımdır. Əgər bu yax gördürdüyümüz şəkildəki kimi, əgər bağırsaq çıxıbsa çölə, biz görürük ki, orada deşilmə varsa, biz tez bir zamanda həmin deşilməni bərpa etməli, tikməliyik və bağırsaqları qarın boşluğuna itələyib, ondan sonra xəstə reanimasiya şöbəsində yerləşdirilib, onun bütün həyat göstəricilərini normallaşdırdıqdan sonra yenidən əməliyyat xonasına alıb definitiv əməliyyat həyata keçirilməlidir. Nəhəngət 6-cı punktda əsas əməliyyatını dayandırmaq, yəni definitiv əməliyyata tələsmək lazım deyil. İl növbədə qanaxmanı və kontaminasiyanı qarşılamaq lazımdır. Bundan sonra qarnı uyğun şəkildə bağlamaq, qarnı uyğun şəkildə bağlayıb müvəqqəti bağlamaq və bundan sonra xəstəni reanimasiyaya, yoğun baxım varsa ora yönləndirmək, orada müvafiq hazırlıq keçdikdən sonra definitiv üçün əməliyyat üçün xəstənə hazırlamaq. Xəstənin reanimasiya şöbəsinə alınması, xəstənin isti saxlanması bu olduqca vacibdir. Hipotermiya xəstənin ölümünə səbəb ola bilər. Ona görə xəstələrin mütləq isti saxlanmalıdır. Əgər qarın boşluğu yuyucu isə biz yara kontrol mərhəsində isti suarla yumaq lazımdır, isitmək lazımdır. Qan köçürüləcəksə qan isidilmiş formada köçürmək, yoxsa xəstə hipotermiyaya düşər və həyat vacib orqanlar öz fəaliyyətini poza bilər. Hematomatik stabilizasiyanı saxlamaq üçün xəstə qohumlarından və dostlarından təzə qan alınması olduqca vacibdir. Belə xəstələrə təzə qanın köçürülməsi olduqca vacib və əhəmiyyətlidir ki, definitiv əməliyyatlar üçün, definitiv cərrahi təmir üçün xəstənin yenidən əmrətə alınmalı. Yəni bu tədbirlər yara kontrolu cərrahiyasında həyata keçirildikdən sonra, xəstənin stabilizasiyası həyata keçirildikdən sonra, xəstə definitiv, yəni sonlandırıcı əməliyyat üçün yenidən əməliyyat otağına alınır, qarın boşluğu açılır və sonlandırıcı əməliyyatlar həyata keçirilir. Qarın boşluğunda silah yaralanmalarında definitiv yara kontrol cərrahisi göstərişi və əskiz göstərişləri. Burada örüm triadası biz qeyd etmişik: hipotermiya, koagulopatiya, asidoz. Əməliyyat stolunda biz görürük ki, koaglopatiya əsas diaqnozu əməliyyat stolunda qoyuruq. Xəstədən axan qan pıhtılaşmır. Əgər xəstədən axan qan pıhtılaşmırsa, laxtalanmırsa, bu onu göstərir ki, koaglopatiya meydana çıxmışdır. Biz deməkanlı kontrollu cərrahyə, yara kontrol cərrahyə aparmağa göstərişimiz yoxdur. Xəstə təcil olaraq definitiv əməliyyat üçün hazırlanmalıdır. Uyğun te termometriya yoxluğu yoxluğu. Əməliyyat ancaq xəstənin bədən temperaturu 35 dərəcəyə çatanda həyata keçilir. Çoxluq sistem yaralanan olan şokda olan xəstələr, periton və şok toblası olan gecikmiş xəstələr. Bu xəstələrdə definitiv əməliyyata göstəriş olan xəstələrdir. Burada artıq bizim gözləməyə vaxtımız yoxdur. Xəstə qısa müddətdə hazırlanıb və əməliyyat edilməlidir. Qarın boşluğunda odlu sıraq yaralanmasında yara kontrolunun texnikası. Yəni bir biz bir nümunə vermişik. Ə, xəstəyə uyğun olaraq nə etmək lazımdır? Birinci qanaxmanı saxlamaq. Qanaxmanı saxlamaq üçün sürətli olmalıdır bu işlər. Əlində klip varsa kliplə həmin damarın qanaxmaı saxlamaq lazımdır. Yaq da bağlamaq elə. Keçici şunt qoyula bilər. Balan kateterlə tamponad edilə bilər. Məsəl üçün Üllə yaralanması, həmin yara nahiyəsində qanaqma qanaqma var və qan xarici doğru güclü sürətlə axır. Bizim bir edəcəyimiz bir şey yoxdur. Ora Foley katetri yerləşdirilir və Foley katetrinin şarı şişdirilərək müvəqqəti olaraq hemostaz yaradılır. Qarın tamponu, abdominal packing ən vacib və ən əhəmiyyətli məsələlərdən biri budur. Yəni əgər bizim qanaqmanı saxlamaq imkanlarımız yoxdursa və abdominal packing apararaq Tamponları qarın boşluğuna yerləşdirərək qanaqma müvəqqəti saxlanılır və xəstə reanimasiya şöbəsində yerləşər müvafiq hazırlıq aparıldıqdan sonra definitiv əməliyyata həyata keçirilir. Qanaqma verən dalaq və böyrək varsa, yara nəzarəti cərrahiyasındaysa, orada artıq bir prosedür etməyə gərək yoxdur, yalnız dalaq və böyrək mütləq çıxarılmalıdır. İkinci kontaminasiyanı dayandırmaq. Bunun üçün əgər bir bağırsaq zədələnməsi gözümüzün qabağındadırsa, ilk növbədə klip, tiçik, bağlama yolu ilə gastrointestinal traktın qapatılması, anastomosis və ya da standart stomala yaratmaqla yara kontrolunu həyata keçirmək olar. Pankreat və 12 barmaq bağırsaq varsa və ümumi ödün öt öd kanalının dırnağa aparıla bilər. Başqa bir əməliyyat etməyə gərək yoxdur. Əsas məsələ Şida ifraz edilən, möhtəviyyət ifraz edilən orqanlar, xüsusən də pankreas, 12 barmaq bağırsaq ümumi öd yollarının xarici drenajını təmin etmək lazımdır ki, həmin möhtəviyyət qarın boşluğuna tök, tökülüb daha dərin, ağır septiki vəziyyətlər yaratmasın. Nəhayət, qarının keçici qapatılması. Qarının ke keçici qapatılması olduqca vacibdir. Burada görürsüz, qarının keçici qapatılması. Bu, yəni xəstəxanaya, belə deyək, şəhər kənarı bölgələrdə və sanitar postlarda da həyata keçirilə bilər. Bu zaman bir neçə üsuldan istifadə olunur. Birinci, dəri tiçiklər müvəqqəti, yəni burada aponevrozu qapatmağa gərək yoxdur. İkinci, mələfə sıxıcıları. Əgər vaxt yoxdursa, mələfə sıxıcıları vasitəsilə dəridə sıxıcılar qoyulur və qarın qapatılır. Üçüncü, Baqata back tətbiqi, yəni əlimizin altında olan xüsusi materiallardan, xüsusilə plasmast polipropilen, ə hüsusi sintetik materiallardan olan sistemlərin qapaqları kəsilərək həmin açılır və qarnın ön divarına fiksasiya olunaraq qarnı müvəqqəti qapadılır ki, bu qapatma bizə lazımda 5 saat, 3 saat, 2 saat, bəzən 1 sutka xəstə hazırlığı üçün olan məsələlərdə. Buna Bogotapek mütləq bunları biz bilməliyik. Bu həm ə, şəhər kənarı xəstəxanalarda, həm təkmilləşmiş və ixtisaslaşmış yardım göstərən xəstəxanalarda həyata keçirilə bilər definitiv əməliyyatlara hazırlıq bir etabı kimi. Burada bir məsələni biz vurğulamaq istəyirik. Yəni qarın boşluğunda odla sirah yaralanması pis icra edilmiş, belə töklər buna kötü icra edilmiş laparotamiyalar deyirlər. Yəni bunu etməyə çalışmamaq lazımdır. Sanitar postlarda, xüsusən şəhər ətrafı xəstəxanalarda əgər Cərrah əncədən qərar verməlidir. Əgər bu əməliyyatı definitiv olaraq həyata keçirə bilmirsə, yaxşı olar ki, sanitar postlarda və o cümlədən şəhər kənarı xəstəxanalarda yaralıya təsirli iltiham yardım göstərmək və təxliyə hazırlıq vəziyyətini gətirmək qeyri-qənaətbəxş şərtlərə daxil edilmiş riski cərrahə əməliyyat etməkdən daha faydalıdır. Xəstəyə zərər vermək yox, onu düzgün təxliyə etmək düzgün yönləndirmək, vaxtında yönləndirmək, vaxtında ilk yardım göstərmək daha əhəmiylidir. Və bu xəstədə də e, posta edilən bir e, belə deyək ki, e, uyğun olmayan laparotomiyadan sonra 3 gündən sonra qarın divarı tamamilə dağılmışdır. Baırsaqlar səsi bu e, muayenələr aparılır xəstəxana, e, şəhər kənarı xəstəxanalarda və yaxud da mərkəzi ixtisaslaşdırılmış xəstəxanalarda. Artıq baırsaqların səsləri eşidilmir. Xəstə aşağı sepsis vardır və xəstəyə definitiv əməliyyata keçirilir. Xəssi üzərində yenidən anastomoz ileostomiya edilir. Kör bağırsağın nekrozu olduğuna görə sağ tərəfli hemikolektomiya ekstomiya edilir. Xəstə həyata qaytarılmışdır. Qarın boşluğunun odlu silah yaralanmasında bizim ən çox qorxduğumuz və ən çox ə, belə endişeləndiyimiz məsələlərdən biri də retroperitoneal hematomaların mövcudluğu və orada bizim nə edəcəyimiz. Əgər retroperitoneal hematomalar açdığımız zaman, qarın boşluğunu açdığımız zaman, bu yenə də deyirəm, şəhər kənarı xəstəxanalarda və ixtisaslaşmış təkmilləşdirici yardım göstərən xəstəxanalarda bunlar edilə bilər. Əgər hematoma stabildirsə, pulsativ deyilsə, genişlənməyə meyli deyilsə, gözləmək daha uyğundur. Çünki bir şey yadda saxlamaq lazımdır ki, bu xəstələr müştərək travma almış xəstələrdir. Bunun eyni zamanda döşqəfəsində zədələnmə var. Beyinlə, çəllə beyin travması da var. Ona görə də bunlarda geniş əməliyyatlar aparmağa gərək yoxdur və xəstələr çox vaxt bunun öhdəsindən gələ bilmirlər və həyatlarını itirirlər. Pulsetiv və genişlənən hematomalarda əməliyyat tələb olunur. Əgər biz açıb görsək ki hematoma öz ölçüsünü artırıb və pulsativdir. Onda ora müdaxilə etmək tələb olunur. Göstərir ki, ya aşağı boş vena, ya aorta və yaxud da böyük retroperitoneal sahədə olan damarlar zədələnmişdir. Göndəran çəmbər varsa, müsariqəsinin üstündə olan hematomalar, 12 barmaq varsa və pankreas zədəsi şübhəsi yaratdığından müdaxilə tələb olunur. Göndəran çəmbər barışlar üzərində olan hematomalardan söhbət gedir. Çünki burada gözləməyə vaxt yoxdur. Orda olan pankreas şiləsi ürək nekrozlara səbəb ola bilər və on iki barmaq bağırsaq şişləsi ilə kontaminasiyaya səbəb olduğundan həmin nahiyanı açıp drenaj etdirməsi olduqca vacibdir. Bu yara nəzarətü cərrahiyasına daxildir. Bu məsələlər əgər çöndənin çəməl bağırsaq müsahəgəsinin altında olan hematomalardırsa əgər pushative des ev genişlənmirsə gözləmək olar. Böyrə əhəti ilə hematomalarda bu məsələ bir qədər mübahisəlidir. Bəzi cərrahlar hematoma ilə birlikdə böyrəyin xaric edilməsini, bəzisi isə gözləmə taktikasını üstünlü hesab edilir. Burada da yenə xəstənin vəziyyətinə bağlıdır. Əgər xəstə müştərək travma almışdsa, e, genişləndirilməsi varsa, böyük əməliyyatlar etməyə gərək yoxdur. Qarın boşluğunda silah yaralanması, böyük damarların zədələnməsi yenə də problem olaraq qalır. Böyük damarların zədələnməsi zamanı damarın proksimal və distal Biz burada ümumi prinsipləri deyirik. Distal e, ucu nəzarətə götürülməli. Damar divarı tikilməli, heparin və fizioloji məhlul ilə yuyulmalı, damar mənfəzinin daralmamasına diqqət yetirilməlidir. Retroperitoneal yerləşmiş böyük damarlara sürətli yaxınlaşmaq çətindir. Bir şey yadda saxlamaq lazımdır ki, aşağı boş veniyə və qarın, qarın aortasına yara kontrolu cərrahiyəsində yaxınlaşmaq demək olar ki mümkün deyil. Ona görə də belə yaralanmaları ilk növbədə parkinq Qarın daxlı tamponlarla yerləşdirməsi, müvəqqəti qanaqma saxladılması və ondan sonra definitiv əməliyyatlara keçdikdə ə, həmin aortanın və venanın üzəri açıla bilər. Çünki həmin damarlara yanaşma kifayət qədər vaxt tələb edir. Ona görə də xəstələrin hazırlanması, reanimatsiyada qısa müddətdə olduqca əhəmiyyətlidir. Bu məqsəddə sol və sağ lateral yaxınlaşmalar ən yaxşı yoldur. Qarın bu aortanın əldə edilməsi olduqca ə, vacibdir. Əgər retroperitoneal hematoma, pusiyativ və böyüyən hematoma varsa, biz buna Matox manevrası deyirik. Bundan ötərə yoğun bağırsağın sol hissəsi, sol kolektomiya da hemikolektomiya olduğu kimi mobilizasiya olunur. Mobilizasiya dalağa doğru çatdırılır və bundan sonra <coughs> Periton tot fasiasının üzərlə dalağa qədər açılır. Dalağın arxasından böyrəyin önündən aortoya doğru diseksiya aparılır. 2-ci B şəklində göstərilmişdir. Və yoğun və incə bağırsaq, dalaq, pankreas, mədə bütünlükdə sağa doğru rotasiya ələtdirildikdən sonra, yəni tamamilə rotasiya etdirilir və aortanın üzərinə çatılır və bundan sonra aorto üzərində müəyyən təmirici əməliyyatlar həyata keçirilir. Aşağı boşluqla əldə edilməsi Bundan da bir qədər çətindir. Bunun üçün deməli mütləq 12 barmaq. Bu əməliyyatlar yenə də dediyim kimi yalnız şəhər ətrafı xüsusi ixtisaslaşmış bir qada olan xəstəxanalarda ola bilər. Xüsusi ixtisaslaşma bir qada olması üçün də adətən şəhər ətrafı xəstəxanalarda həmin bir qadalar mərkəzdə xüsusi hospitallardan Bakıdan, Gəncədən və digər şəhərlərdən də dəvət oluna bilər həmin bir qadalar və onlar hətcə yer baş vermiş yerlərdən ətrafında olan şəhər ətrafı xəstəxanalarda bunu yerli ordakı həkimlərlə birlikdə həyata keçirə bilirlər kəçə bilərlər. Kocher manevrası ilə 12 barmaq varsa və genişləndirilmiş Kocher manevrası yoğun varsa mobilizasiya olunur. Kəsi xətti kör barışın altından döndərilərlərə müsarəqə kökü boyunca trejs bağına doğru aparılır. Buna Kater Braş manevrası deyilir. Genişləndirilmiş Kocher manevrası 12 barmaq varsa və kolon xəstənin soluna, qara gelsə sağına doğru çəkilir. Hmm. Kater Braş manevrası kör barışsa, göndəran çəmber varsa və nazir varsa xəstəni yuxarı və soluna doğru çəkərək aşağı boş venə əldə edilir. Bundan sonra siz asanlıqla aşağı boşveyna üzəndə əməliyyatlarınızı həyata keçirə bilərsiz. Yenə də yadda saxlamaq lazımdır ki, xüsusən də ümumi cərhərlər damarlarda işləməyə bacarmalıdır. Damarlarda işləmək üçün isə mütləq lazımdır ki, onların bir e, mikroskopu, biz ona lup loop deyirik, lupun olması olduqca, xüsusən də 2.5-lik, 3.5-lik, lap kiçik damarlarda misal qaraciyər arterasında 8-lik hətta luplardan da istifadə oluna bilərlər. Qarın boşluğunda odla yarım arteriyan bərpa və venanın bərpa metodları göstərilmişdir. Əgər aorta üzərində kiçik yaralanmalar varsa, barmaqla basılaraq qanaxma saxlanılır və barmaq çəkilərək xüsusi sorulmayan saplarla tikiklər qoyulur. Alternativ olaraq divara sıxıcı qoyularaq damar tikilə bilər. Daha geniş yaralanmalar aortanın proksimal və distal hissəsinə sıxıcı alınır və aorta tikilir. Aşağı boş venada olan zədələnmələr bebqoq sıxıcıları qoyularaq prensapla tiklə bilər. Bir şey yadda saxlamaq lazımdır. Xüsusən də arteriya və vena zədələnmələrində biz bəzi şeyləri mütləq mükəmməl bilməliyik. Əgər qarın kötüyü, sol qastrik arteriya, aşağı müskarığa arteriyası, dalaq arteriyası zədələnmişdirsə, həmin arteriyalar bağlanıla bilər. Əgər dalaq arteriyasını bağlayırıqsa, mütləq dalağı çıxartmaq lazımdır. <coughs> aşa müsarəqi arteriasından bağlama olan e, yan şaxələrdən qidan, amma yuxarı müsarəqi arteriyasını bağlamaq olmaz. Yuxarı müsarıqi arteriyasının əzələlərinin nəsə varsa, mütləq təmir haqqında düşünmək lazımdır. Aşağı yuxarı müsarıqi arteriyasının bağlanması sonuncu seçim seçənəkdir, seçimdir. Yuxarı müsarıqi arteriyası əgər kökündən zədələnmişdirsə, aortanın üzərindən proksimal hissəsi bağlanılır, distal hissəsi isə pankreasin altından aortanın üzərinə anastomoz edilir. Əgər əlimizin altında vena qrefti varsa, Proksimal və distal uclar bir-birinə tikilərək mütləq bərpa edilməlidir. Deməli, yuxarı müsariq arteriyasının yalnız bərpasından söhbət gedə bilər. Amma ə, çöz arteriya çö arteriyası, kötük dalaq arteriyası, sol qastrik arteriya bunlar isə bağlana bilər. Əgər böyrək arteriyaları zədələnmişdirsə, həmin zədə nahiyəsə böyrək arteriyasına bağlanacaqsa, mütləq nefrə iktamiyə edilməlidir. Bunlar yaddan çıxarılmamalıdır. Venalarda isə <coughs> venalarda isə məsələ bir qədər fərqlidir. E, xüsusən aşağı boş vena zədələnmişdirsə, e, sentral postda ola bilər, şəhər ətrafı zonada da ola bilər. Yəni ixtisaslaşmış yardım yoxdursa, parkinq olduqca vacibdir. Tamponada edilir və qanaqma müvəqqəti saxlanılır. Xəstələr reanimasiya şöbəsində yerləşdirilir. Hazırlandıqdan, autotransfuziya müxtərmə hallat köçürldünüzdən sonra definitiv əməliyyata gətirilir. Bu məqsədlə <coughs> ya vena zonası zədələnmiş zona tikilir. Tikilir. Yaxud da tikmək mümkün deyilsə, əgər geniş zədələnmə varsa, həmin nahiyə vena divarından ə, qref qoyulur. Qanaxmanı biz iki üsulla burada müvəqqəti saxlaya bilərik. Parkinq qisona yaxud da xüsusi foliy katetirlərinə istifadə eləyərək vena proksimal və distal ucuna yerləşdirilir və sıxılaraq qanaxma müvəqqəti saxlanılır. Bir şey yadda saxlamaq lazımdır. Əgər Suprarenal hissədə vena cava zədələnmişdirsə, vena aşağı boş venanı qəti bağlamaq olmaz. Yenə təmir haqqında düşünmək lazımdır. Çünki əgər biz suprarenal hissədə vena aşağı boş venana bağlayarıqsa, hər ki böyrəyin çatışmazlığı baş verə bilər. Əgər infrarenal zonada zədələnmə varsa və qanaxmanı saxlamaq mümkün deyilsə, vena cava bağlama bilər. Yenə də çalışmaqla bütün hallarda aşağı boş venanın təmirinə üstünlük vermək lazımdır və bir sıra venalar var ki, onlar da bağlamaq olar. Məsəl üçün sağ böyrək venasını bağlamaq olmaz. Əgər bağlandısa mütləq nefrektomi olmalıdır, amma sol böyrək venasını bağlamaq olar çünki kolletrallar vasitəsilə böyrək öz venoz axınını təmin edəcəksə. Aşağı müsariqə venasını bağlamaq olar və digər kiçik venaları bağlamaq olar. Dalaq venası bağlanıla bilər və onda o zaman dalaq çıxarılmalıdır. Yalnız yuxarı müsariqə venasını isə bağlamaq olmaz. Çalışmaqla yuxarı müsariqə venası zədələnmişdirsə, mütləq onun təmirinə çalışmaq lazımdır. Qapın venasının zədələnməsi zamanı da onu bağlamağa çalışmaq lazım deyil, təmir etmək lazımdır. Yalnız çox çətin vəziyyətlər qapı venası bağlanıla bilər, lakin bu zaman qaraciyər arteriyasının tamlığını olduğunu əmin olmaq lazımdır. Burada ə, hadisə zonasında xəssə zədələnməsi göstərilmişdir və xəstələrin ə, bir mərmə, güllə yaralanmasından qarın divarında böyük bir defektdən bağırsaq ilgeyinin xarica çıxması göstərilmişdir. Bu hadisə yerinə bu sanitarlar durucinalar bunu görə bilər və bu zaman e, nə ilə məh lazımdır? Həmin nahiyəyə isti mələfələr qoymaq və üzərinə əlin altında varsa kardon parçası yerləşdirərək xəstəni sanitar posta, lazımsa şəhər kənarı xəstəxanaya çatdırmaq lazımdır həc yerində xəstənin üzərində bir mərmər parçası, güllə parçası, yaxda bir yad bir əşya varsa, onu çıxartmağa çalışmaq lazım deyil. İlk növbədə bax bu metodikadan istifadə olunur. Yenə deyirəm kardon parçası yerləşdirilir həmin nahiyəyə və üzərinə bağlayaraq xəstə evakuasiya olunur. Yəni burada çox sadə bir metoddur, amma bu metod vasitəsilə biz xəstəyə düzgün yardım, ilkin yardım və təxliyəni təşkil etmiş oluruq. Burada göründüyü kimi böyük genişdə güllə mermi yaralanmasıdır. Mermi qarın yan divarını tamamilə dağıtmışdı və bağırsaq ilgeyələr xaricə çıxmışdı. Bizim ilk yardımımız nə olacaqdır? Həmin bağırsağı üzərinə mələfə qoyaraq xəstəni sanitar posta çatdırmaq və sanitar posta isə bu yax dediyimiz üsullardan biri ilə ya dəri tikiklər qoyaraq ya ə, mələfə sıxıcılarından istifadə edərək ya da bəkdən istifadə edərək qapadıla bilər. Yalnız bir şey yadda saxlamaq lazımdır ki, belə hallarda definitiv əməliyyatlar zamanı ayrıca orta xətt kəsinə ehtiyac yoxdur. Çünki orta xətt kəsi aparanda zədələnmə zonasına orta xətt arasındakı dəri fraqmentinin geniş nekrozu ola bilər və belə hallarda yara zonasını aşağıya və yuxarıya genişləndirərək definitiv əməliyyatlar həyata keçirmək Onlar və belə də edilməlidir. Burada qarın boşluğu açan zaman retroperitoneal sahədə geniş hematommanı görürsüz. Hematoma pulsativ deyil, ona görə də gözləmə taktikası seçilə bilər. Müsarığın kökündə olan böyük hematoma ilə yanaşı görürsüz ki, burada müştərək yaralama var. Kiçik defektlər, nazik bağırsaqda dəlik vardır və ona görə də əgər biz yara kontrol cərrahizə aparırıqsa, mütləq amin dəlik tikilir və xəstə reanimasiya şöbəsinə verilir. Qaraciyər və öd yollarının biz biyxlamada dedik ki, qaraciyər və öd yollarının zədələnmə ehtimalı təxminən 20-25%dir. Qaraciyərin zədələnmələri müxtəlif ola bilər. Səthi bəsit zədələnmələrdən tutmuş böyük, geniş dağılmalarak kimi ola bilərlər. Parekmatoz orqandır və bu güllənin çıxış nöqtəsində xüsusən də kavitasiya hesabına xüsusi zədələnmələrə məruz qala bilərlər. Biz göyüs e, sahəsini qara zədələnməsi varsa xəstə sanitar posta gətirilir. Sanitar postda əgər imkanlarımız varsa, yaralanma açıqdırsa biz həmin nahiyə tamponad edə bilərik. Əksərən bu hadisələr belə xəstələr təcil olaraq şəhər kənarı xəstəxanaya çatdırılmalıdır və Əgər bir bacardığımız bir şey yoxdusa, ilk növbədə qara ciyan ətrafına parkinq eliyib, e, tamponad eliyib xəstələr daha mərkəzə çatdırılmalıdır. İlk növbədə bəsit sədalanmalar. Qara ciyərə hemostatik matras tikikləri qoyulur. İlk matrat tikisləri açıq səthlərə qoyulur, göründüyü kimi Pvari tikislərdir. Bundan sonra isə ikinci tikislər və horizontal formada qaraciyər səthini yaxınlaşdıraraq hemostaz yaradılır. Bildiyimiz kimi qaraciyər parankimatoz orqandır və onun zədələnməsi zamanı bizə böyük iynələr lazım ola bilər. Bəzən həmin iynələr çatışmır. Belə o zaman əgər çatışmazsa, onda biz spinal iynələrdən istifadə edə bilərik. Sapı spinal iynənin arxasına keçirərir, onu arxa tərəfə qırılır və sıxılır və böyük bir iynə yaradılaraq qaraca toxuması asan bir şəkildə tikilə bilər. Burada qaraciyan böyük genişlənməsini görürsünüz və burada ilk yardım tamponad adam və Prinkle manevrasının bilinməsi olduqca vacibdir. Əgər biz definitiv əməliyyat aparacağıqsa, sprinkle manevrasından istifadə elleyərək barmaq hepadiyadinal bağın arxasından salınır, damar sıxılır, qanaqma saxlanılır. Bundan sonra biz barmağımızı boşaldaraq qanaqma olan zonaları tapıb onları bağlaya. Əgər biz ilkinə kontrol cərrahiəsi aparacağıqsa, bağlaya bilərik. Əgər definitiv əməliyyat aparacağısa, planlı qaydada ya qarac yəni həm hissəsi rezeksiya olunur, yaxud da əgər ilk yardımsa tamponada edirlər. Bu manevra müddətdə 30 dəqiqəni aşmamalıdır. Əgər qaraciyər rezeksiyası aparacaqsa biz finger fraktura üsulundan istifadə etmək olar. Bu zaman kapsulada kauterlə cizgi cizgi aparılır. Bu zaman cizgi aparılır. Sıçıcıdan yaxud da barmaqdan istifadə olunaraq parenxima əzilir. Əzildikdən sonra orada olan strukturlar, yəni portal ven şaxələri, arteriya şaxələri və bödyürlər şaxələri tapılaraq bir-bir onlar bağlanılır və bundan sonra rezeksiya olunur çəki xətti isə ya böyük piyillərlə ya himostatik süngərlərlə qapatıla bilər, qapatılmıya da bilər. Bu da böyük yaralanmalarda burada biz belə deyirik non terapevtik yaxınlaşmalar, yəni ola bilər ki, biz laparotomiya etmişik, qaraciyərdə olan bir zədələnmə var və özə dərmə öz-özünə dayanmışdı. Onda başqa bir e, prosedur aparmağa, əlavə orada hərəkətlər etməyə gərək yoxdur. Əgər qanaqma dayanmışdursa, əməliyyatı saxlamaq, həmin nahiyədən drenaj edib çıxmaq məsləhətdir. Və burada qaraciyan yəni, səthinin genişlənməsini görürsüz aşağıdakı şəkillərdə. Əgər həmin zonadan qanaqma varsa, yenə də Prinkle manevrasından istifadə edərək həmin zona diseksiyalanır, orda olan damarlar tapılaraq bağlanılır və definitiv əməliyyat həyata keçirilir. Yaxud da Amazonə bölünmüşdüsə, ora böyük bir piliyi də e, yerləşdirmək olar. Əgər qaraciyər çox genişlədən məsələsi varsa, yuxarıda göstərdiyimiz folik kateterin üzərində olan xüsus şarlar vasitəsilə hemostaz da yaradıla bilər. Burada e, birinci şəkildə parçalanmış qaraciyər görürsüz. Qaraciyər demək olar ki, parçalanmışdır. E, onun arterial sistemi, e, hepatik venlər tamam ilə zədələnmişdir. Belə xəstələr adətən nadir hallarda yaşayırlar ə bunların həyatlarını qurtarmaq çox vaxtı mümkün olmur. Yenə də burada belə hallarda abdominal parking xüsusi ilə önəmək önəm, önəm kəs bilər. Qapı venasının zədələnməsini görürsünüz ikinci şəkildə. Burada yenə Prinkle manevrası ilə qapı venası diseksiya olunur və sıxılır, qanaxma mənbai tapılır. Əgər mümkündirsə təmir edilir. Əgər yara kontrolu cərrahiyyəsi isə və bir et, bir başqa bir şey etmək mümkün deyilsə, həmin venə bağlanla bilər. Yenidə Qaraciyar və Öd yollarının odlu silah yaralanmalarını biz necə salırıq bu zaman? Qaraciya xarici Öd yollarının zədələnməsi zamanı aparılan əməliyyat zəhm xəmatik göstərilmişdi. Əgər ötkəz zədələnmişdirsə, xolistekdami edilməlidir. Xoledağın kiçik zədələnməsi varsa, tedornaş üzərindən bərpa edilərək xarici drenaj edilir. Geniş zədələnmələrdə isə əvvəl drenaj, daha sonra isə rekonstruktiv əməliyyatlar icra olunur. Drenaj edilmə öd yollarının öd məktəbindən xarici çıxarılması bu yenə də yara nəzarət cərrahiyasına aiddir. Kisse axarın altında olan zədələnmələrdə proksimal və distal ucu bağlanaraq folek kateetin üzərində kolisi sistema yaradıla bilər. Yaxud da distal ucu bağlanıb ent tüp drenajla kolisi sistemə yaradıla bilər. İkinci mərhələdə isə bu definitiv əməliyyatlar zamanı birbaşa kolisi stoma, ro endo kolisi stoma, tether ilə yerləşdirilə ro endo kolisi stoma yaradıla bilər və digər alternativ yollar da mümkündür. <coughs> mədəaltı vəziyin odlu sırad yaralanmalarını biz iki istiqamətə bölürük. Mədəaltı vəziyin baş hissəsin və quyruq hissəsin zədələnmələri. Mədəaltı vəziyin baş hissəsin zədələnmələrində böyük əməliyyatlar icra etməyə gərək yoxdur. Burda əsas məsələ həmin zədələnmə zonasının drenaj edilməsidir. Drenaj mədəaltı vəziyin şirəsinin xarici çıxmasını təmin edir. Pankreas zədələnməsi olarsa, pankreatik kanal əgər bütövdürsə, dikiş və drenaj qoyularaq xarici dinləc edirməli də bir xüsusi bir metodikadan da istifadə etmək olar. Xüsusilə rektal ıı, borulardan istifadə eləyərək drenajı daha da asanlaşdırmaq olar. Rektal borunu iç, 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 ıı, ikinci şəkildə göstərilmişdir. Rektal borunun içinə xüsusənə gastral zont yerləşdirilir və həmin zonaya yerləşdirərək nazaqastral zont vasitəsilə pankreasılara aktiv şəkildə sorula bilər. Əgər zont tutularsa, çox asan bir şəkildə də rektal zont yerində qalmaqla dəyişdirilə bilər. Apankret başının geniş şematomasını görürsünüz. Pankreatik kanal ortaya qoyulur və görünür ki, həqiqətən zədələnib, yaxud zədələnməyib. Yaranın işlənməsi və onunki barmaq barsa və pankreas kanalının yoxlanması, tamlığı varmı, yoxmu? Belə hallarda parking effekti ola bilər. Yəni yara nəzarət cərrahiyasında da, də, elə dəfinitiv cərrahiyyədə də pankret yeyinə istamıyor və ya digər pankreatemiya bu zaman böyük əməliyyatdan icra edilməsinə gərək yoxdur. Effektiv dırnaş 12 barmaq bağırsaq zədələnməsi varsa bərpası gastrik diversiya əsas müalicə üsulu ola bilər. Burada əsas məsələ ondan ibarət ki, bu tip zədələnmələrdə, xüsusilə 12 barmaq bağırsaq zədələnmələrində 12 barmaq bağırsağın dövriyyədən çıxarılması olduqca vacibdir və mədə ilə nazir bağırsaq arasında anastomoz yaradılaraq 12 barmaq bağırsaq dövriyyədən çıxarılır, mədə məحتəviyyatı bağırsağa və 12 barmaq bağırsaq müxtəlifə bağırsağa göndərilir burada quyruq nahiyəsində ləhimməsinə görürsünüz. Quyruq hissə nahiyəsində zədələnməsi zamanı pankreas quyruğunda böyük yaralanma, pankreatik kanal bağlanılır, distant pankreatektomiya və splenektomiya birlikdə həyata keçirlər. Və digər bir xəstədə isə ə, həm pankreas quyruq hissəsəm də dalaq birlikdə zədələnindiyindən pankreasın quyruq hissəsin və dalağın birlikdə çıxarılması tərcih olunur. Məsləhət bilmindir. Orçu barmaq bağırsağın zədələnmələri odlu silah yaralanma xüsusi təhlükəli və ən ağır, ən çətin, müalicəsi olduqca mürəkkəb olan zədələnmələrdir. Burada olan zədələnmələr ciddi olmayan və ciddi olan zədələnmələrə ayrılır. Əgər ciddi olmayan zədələnmə varsa, köndənən tiçişlə həmin nahiyə bərpa oluna bilər. Dekompressiya isə nazadiodenal dekompressiyadan istifadə oluna bilər və əgər ə, imkan varsa nazih bağırsaq ilgey tikiş zonasına dəstəklənə bilər ki, tikiş tutmazlığı meydana çıxmasın. Ciddi olan zədələnmələrdə isə əgər onun ki barmaqlar kifayət qədər zədələnmişdirsə, onda pilorik Ekskluzasiyanın aparılması xüsusən vacibdir və bundan sonra qastrotomiya edilməlidir. Yəni pilorun bağlanılır ki, mədədən olan məحتvə ed 12 barmaq bağırsağına tökülməsin. Bu məqsədlə pilorik ekskluzasiyanı aparmaq üçün qastrotomiya aparılıb, içərədən sorulan bilən tikişlərlə pilor bağlanır, səliqə ilə keçməklə bu proseduranı ekstra gastrik də etmək mümkündür. Yəni pilor açılmadan da bu məsələni etmək mümkündür. Ancaq pilonu açmaqdan məqsədlərdən biri də gastrostomoya qoyaraq mədəninə əlavə dekompressiyasına həyata keçirmə mümkündür. Xüsusən də 12 barmaq bağırsağın ağır zədələnmələrində alternativ üsullarda mövcuddur alternativ üsulların əsas məqsədi burda anastomoz nahiyəsini dekompressi etmək və onu qorumaqdan ibarətdir. Bu zaman diadomen stoma yaradılır, tikişdən yuxarı, diadomendə olan təzyiqi azatmaq üçün, gastrostoma yaradara mədədə olan dekompressiyanı yaratmaq üçün. Yenə stoma yaradılır, aşağıda olan dekompressiyanı həyata keçirmək üçün və qidalandırıcı yenə stoma mütləq qoyulmalıdır ki, bu xəstələrin qidalanma, gələcək qidalanması təmin etmək üçün. Növbəti digər bir alternativ üsül yöntəm isə istiqaməti isə əgər 12 barmaq barsa kifayət qələzədlənmişsə, nazik barsa ilcəyi həmin defekt nahiyəsində qaldırılaraq bir anastomoz yaradır. Ondan sonra mədə ilə nazik barsa arasında anastomoz yaradılır. Qastjeinostomiya və gastrostomiya ilə bütün dekompressiya edilir. Pankreat başının hər hansı formasının zədələnməsi isə drenaj ilə ıı, təmin edilməlidir. 10 barmaq barışan yaralanmalarının digər alternativ yollarından biri də 12 barmaq barışan geniş yaralanmalarında <coughs> həmin zonanın çıxarılması, yeyin anastomyo yaradılması, tiçiz xəttini qorumaq üçün prioret eksklüzasiya aparılması, gastrostoma və qidalancılı yeyin stomanın həyata keçirilməsidir. İkinci şəkildə isə 12 barmaq bağırsağın birinci və ikinci hissəsinin və pilorum geniş yaralanmalarında 12 barmaq bağırsağın divertikulyəzasiyasının aparılmasıdır. Yəni 12 barmaq bağırsağın güdülü tikili lakin mütləq xarici drenaj edilməlidir. Bu zaman antromektomiya, Billroth 2 ilə qastra yeyinə stoma aparılması mümkündür. 12 barmaq bağırsaq güdülüsə əlavə olaraq drenaj olunmur. Dalan odlu sıraq yaralanmasında yalnız bir Bu alçı metodu vardı, yadda saxlamaq lazımdır. Dalağın çıxarılması həm iç yara kontrol cərrahiyəsində, həm də definitiv cərrahidə özünü doğruldur. İstər kiçik yarlanma, istər də böyük yarlanmalar dalağın çıxarılması ilə nəticələnməlidir. Bəzən uşaqlarda dalağın autotransplantasiyası haqqında düşünülür, böyükbiyli haqqında, lakin təcili cərrahiyyətə bu ə, yalnız splenektomiya şəklində həyata keçirilməlidir. Bəzən bir baxış çəkildə gördüyünüz kimi dalaq nahiyətinin zədələnməsi, dalaq əyrilincə sol böyrəyin birlətdə zədələnməsi ilə birlikdə və yoğun bağırsaq dalaq əyrilincə zədələnməsi ilə birlikdə müşahidə oluna bilər ki, bu zaman həm kolon cərrahiyyəsinin prinsiplərindən kolostomalar qoyulur, həm də dalaq və böyrək çıxarılır. Əgər ə, həmin orqanların zədələnməsi varsa, üçü də birlikdə əməliyyat olunur ə pis şey çəyət də sağlamlıq həmin əməliyyatlar ixtiyara kontrolunda da həyata keçirilə bilər, definitiv əməliyyatlarda da həyata keçirilə bilər. Mədən odlu silah yarlanmaları, xüsusilə mədənin boş və dolu olmasından asılı olaraq tramman ağırlıq dərəcəsi fərqlənir. Əgər mədə boşdusa, Bu zaman kavitasi zədələnməsinin dərəcəsi azalır. Əgər mədə doludusa, kavitasi zədələnməsi artdığına görə güllə yaranması ilə yanaşı mədənin içərədən kifayət qədər dağılması müşahidə oluna bilər. Eyni bir mermi kiçik bir dəlik şəklində mədəni zədələyədik kimi geniş zədələnməyə də səbəb ola bilər. Bu, bu yenə də əslində mədənin dolu və boş olmasından asılıdır. Bir şeydə yağda saxlamaq lazımdır ki, mədənin boş olması daha əlverişlidir mədə yaralanması baxımından və bakteriya kontaminasiyası və pH-la əlaqədar olaraq. Çünki mədə dolu olduqda pH aşağı düşür və bakteriya infeksiyasını ətrafa yayılma ehtimalı artır. Mədə boş olduğunda isə turşuluğun hesabına həmin bakterial mikroflora xarici süsrəyə bilmir, yəni məhv olmuş şəkil doğurur. Yəni mədənin boş olması daha önəmlidir. Mədə zədələnmələrində göründüyü kimi əsas müalicə metodu mədənin həmin nahiyəsinin tikilməsidir. Mədənin qanlanması çox güclü olduğuna görə tikicilərin birincili tikicilərlə məsələni həll etmək olar. Əgər bu nə yenə deyirəm ilk ilkin yara kontrolu cərrahiyəsində də məsələ bu istiqamətdə sonlandırılmalıdır. Qida borusunun abdominal hissəsində və kardial hissədə olan zədələnmələr çətin aşkar ola bilər çünki bunlar yuxarıda yerləşmiş yaralanmalar olduğuna görə bunlara təyin etmək o qədər də asan deyil. Mütləq axtarmaq lazımdır, tapmaq lazımdır. Bu zaman qida borusunun mobilizasiyası aparılmalı defekt tikilməli və dirnaş edilməlidir. Ayaqcıqlı mədə flebriindən istifadə edilməsi və digər üntəm isə həmin deşik nahiyəsində, zədələnməz nahiyəsində fole katetri qoyularaq pərst tikişlərlə bağlanıb yara kontrol cərrahiyəsindən istifadə oluna bilər. Əgər mədənin ön üzündə bir yaralanma varsa, arxa üzü də mütləq yoxlanılmalıdır. Mədə cismində olan Zədələnmələr iki qatlı tikişlərlə bərpa oluna bilər. Pilor və antrum nahizənin olan zədələnmələrdə əlavə olaraq tikiş zonasına dekompressiya etmək məqsədilə qastra yenə çıxdamıya edilə bilər. Pilor və antrumun genişlədirilən mənzil hissə mədə reseksiyası aparla bilər. Bir şey yenə də yadda saxlamaq lazımdır ki, biz bütün hallarda xəstənin olduqca ağırlıq dərəcəsini nəzərə almalı və yara nəzarəti cərrahiyyə və definitiv cərrahiyyədən düzgün istifadə etməyi bacarmalıyıq. Nazif barasan odlu silah yaralanması bir şey yadda saxlamaq lazımdır ki, mədə və nazif barasan zədələnmələri asan zədələnmələr hesab olunur. 12 barmaq barasan və yoğun barasan zədələnməsi çətin zədələnmələr hesab olunur və onların cərrahiyyəsi də onlara yanaşma da bir-birindən fərqlidir. O cümlədən nazif barasan odlu silah yaralanmalarında həmişə e, perforasiyan sayına baxmaq lazımdır. Ə güllə ilə mə, adətən bir perforasi dəliyi olmaz. Əgər bir perforasi dəliyi varsa, mütləq ikinci, üçüncü dəlikləri axtarmaq lazımdır. Bəzən həmin dəliklər müsarıqə kənarında ola bilərlər, yaxud da büküş zonalarında ola bilərlər. Bu bizim diqqətimizdən yayına bilərlər. Ona görə də mütləq müsarıqə kənarlarına baxmaq lazımdır. Əgər müsarıqə kənarlarında bir gematooma, bir qan sızma sahəsi varsa, biz həmin nahiyəni müayinə edib orada perforativ dəliyin olub-olmadığını dəqiqləşdirməliyik. Ona görə də stres bağının yanında və ya bağırsaq müsahirə kənarında yaralanmaları gözdən qaçırmaq olmaz. Qısa bir məsafədə çox sayda kiçik perforasiyalar varsa, perforasiyaları tikməkdən sə həmin nahiyəni reseksiya etmək daha əlverişlidir. Bu yara nəzarəti cərrahiyasında da və definitiv cərrahiyyədə də özünü doğrulda bilər. Amma ə, biz əgər xəstənin vəziyyəti olduqca ağırdırsa, ə, biz kontaminasiyanın qarşısını almaq istəyiriksə, həmin əllikləri tikə bilərik. Yəni rezeksiya etmədən tikib xəstəni reanimasiya şöbəsində də yerləşdirə bilər. Xəstənin konkret olaraq burada vəziyyətindən asılıdır. Mərməyə bağlı səthi zədələnmələr, əgər nazik parsada səthi zədələnmələr varsa, bunlar tikilməlidir. Serozal zədələnmələr tikilməlidir. Əgər subserozal hematomalar varsa, üstə açılmalıdır. Çünki niyə? Perforasiya ola bilər və perforasiyanı inkar etmək məqsədi ilə. Müsarıqə kökündə olan hematomalar açılmalı damarlar taplaraq bağlanmalıdır. Kör körona sıxıcılardan qoyulması yol verilməz. Əgər müsahiqə kənarlarında bir hematoma varsa, mütləq açılma. Bir şey yadda saxlamaq lazımdır ki, güllə zə zədələnmələri zamanı, mermi zədələnmələri zamanı güllə bağırsaqların yanından keçdikdə kavitasiyə hesabına bağırsaq iliyəkləri çəkilir, amma bağırsağa heç bir perforasiya olmur. Amma müsahiqə kənarı dartılaraq cırla bilər. Bu zaman petekxiyalar qan sızmaları ola bilər. Qan sızmalara heç bir şey etmək lazım deyil, yalnız cırılmalara və hematomalara isə mütləq yaxınlaşmaq lazımdır. Hematom olan açanda və qan sızma təkrarlanə bilər. Həmin qan axan damar mənbai tapılıb və bağlanmalıdır. Definitiv cərrahiyyədə. Sonra isə gözləmə taktikası seçilməlidir. Əgər həmin damarın bağlanması zamanı bağırsağın müəyyən hissəsində nekroz və ishemiya varsa ə qida alma pozundluq varsa ona uyğun olaraq, hərək bağırsa, olan hərəkət edilməlidir. Müsəlihən bağırsaq kəranında olan hematomla bağırsaq perforasiyası baxımından, baxımından araşdırma. Əgər biz görsək ki, bağırsaq kəranında bir hematoma var, mütləq o araşdırılmalıdır. Nazad diarenal zont naziq bağırsaq dekompressiyasında yardımcı ola bilər. Dekompressiyada oluna bilər, yəni bundan da istifadə eləyə bilər. Burada naziq bağırsağın müxtəlif od çıxılası zədələnmələri göstərir. Bu zədələnmələr çox kiçik iynəvari zədələnmələrdə tutmuş, çox geniş zədələnmələr kimi ola bilər. Bəzə iynəvari zədələnmələr gözdən qaça bilər və bunların bä əksəriyyəti öz-özünə də sağala bilirlər və nöqtəvari zədələnmələrdən mukozanın protuziyasını biz görə bilərik. Bu zaman həmin nahiyə tikilmərdə görürüksə. Geniş yelanmalarda defekt sahəsi mümkünsə bərpə olunmalıdır. Əgər çox genişlədən əmlə varsa on da rezeksiya oluna bilər. 3-cü şəkildə devaskulyza səbərlmiş genişlədən əmlə. Bu zaman başlan geniş rezeksiyasına gərək ola bilərlər. İcili perforasiyaları görürsüz. Bəzən görürsüz ki, nazik başlan divarında bir deşik var və tangensiyal olaraq həmin güllə başlan digər tərəfindən keçə bilər. Ona görə biz tərəfə tikdikdən digər tərəfdə də dəliyin olduğu yaddan çıxarılmamalıdır. Və eyni anda da müsarriqi hematomasını görsə və hematomanın üzərində də perforativ dəliyi görsə. Bu yax dediyim kimi hematoma olan zonu mütləq araşdırılmalı, çünki həmin kənarda perforasiyası ola bilər. Çoxsaylı perforasiyalar olduqda isə definitiv cərrahiyyədə başqa dəliklə tikməyə ehtiyac yoxdur. Həmin nahiyə rezeksiya olunmalıdır. yön varsa cərrahiyyəsi, bayaq dediyim kimi, 12 barmaq bağırsaq cərrahiyyəsi kimi bir qədər problemlidir. Burada ə, əsas hardan nəyə həyata keçiririk? Yəni biz yara kontrol cərrahiyyəsi həyata keçiririk, yoxsa definitiv cərrahiyyə hə? Bu olduqca əhəmilidir. Burada stomla həyat qurtarıcıdır. Yəni əsas məsələ bağırsaq məzmuniyyətinin xarici axınını təmin etməkdir. E, sepsis və kontaminasiya əsasdır. Burada ən e, təhlükə yaradıcı bu xəstənin sepsisə düşməsi, ağrılışmalar və septik şokdan həyatlarını itirməsidir. Burada cərrahın bacarığı əsasdır. Cərrahın verə biləcəyi qərarlar. Sağ tərəfdə də zədələnmələr, sol tərəfdədir, ortadadır, rektal sahədədir, sigmoiddə hər bir sahənin öz yanaşması vardır. Əməliyyat texnikası zədələnmə nahiyəsindən asılıdır. Görünürüm sağda, transversumda, sol kolonda. Kiçik selikli Qişəyə penetrə olmayan zədələnmələr seromuskulyar tikişlərlə tikilə bilər. Xüsusən də sağ tərəfdə. Anastomozlar gərgin olmamalı, qidalanma qənaət bəxş olmalıdır. Yoğun bağırsağın sağ hissəsinin zədələnmələrində optimal şərtlər daxilində yoğun bağırsağın sağ hissəsinə sadə yaralanması varsa, ilkin tikiklərlə bərpa edilə bilər. Arxallarda, ağır, ağır zədələnmələrdə dekompressiya sekostomalardan istifadə oluna bilər. Bu məqsəddə folleka teti apendiksin kökündən salınaraq pərst tikişlə fiksasiya olunaraq dekompressiya yarada bilər. Digər alternativ yol xəstənin vəziyyətindən asılı olaraq sağ tərəfli hemikolektomiya və birincili İlya transvers anastomoz ola bilər. Bu həm ə, definitiv cərrahiyyə üçün keçərlidir, həm də ə, yara kontrol cərrahiyyəsi üçün keçərlidir. Göndərin çəmbər bağırsaq zədələnmələrində Optimal şərtlər daxilində kiçik sədələnmələr varsa, sekostomiya və sekostomasız birincilə tikiklər qoyula bilər. Qara cəl əyləni və göndərən çəmərl başından sağ üçdə bir hissəsində olan geniş sədələnmələr sağ tərəfli hemikolektomiya iliyyə transvers anastomosis qoyulması ilə nəticələnə bilər. Göndərən çəmərl başından orta və sol üçdə birində olan geniş yelanmalarda yalanın hissənə kolostoma şəklində ekstraksiya edilməsi və reseksiya edilə bilməsi və stomalan qoyulması önəmlidir və vacibdir. Ümumiyyətlə bütün hallarda əgər cərrah bir şey e, düşüncəsində bir şey etməyə qərar verməmişdirsə və kolon zədələnməsi ilə qarşılaşmışdırsa, ən primitiv hallarda stomalan qoyulması xəstənin həyatını qurtara bilər. Stomalar həyat qurtarıcıdır. Dalaq əyrinin kiçik zədələnməsini görürsünüz və belə zədələnmələrdə birinci də tikişlərin qoyulması yol verilməzdir və belə hallarda stomanın çıxarılması olduqca əhəmilidir. Dalaq əyrində geniş zədələnmə həmin nahiyə rezeksiya olunaraq ya da kəsilərək e, stoma qoyulması vacibdir. Dalaq əyrində olan geniş zədələnmə və qanaxtırma həm də, demək dalaq əyriliyi zədələnmişdir, həm də dalağın özü zədələnib. Belə hallarda həm dalaq çıxarılır, həm də stoma qoyulur. Bu da yenə dediyimiz kimi ixtiyara kontrol cərhəsinin istifadə oluna bilər. Yoğun bağırsağın odu sıraq yaranmanda, yoğun bağırsağın sol hissə və düz bağırsağın zədələnmələrində isə stomalar ən birinci yerdə durur. Bu tip zədələnmələri əksər hallarda stomalan qoyulması ilə nəticələ optimal şərtlər daxilində yoğun bağırsağın sol hissəsinin kiçik yaralama birinci tikiklər ilə tikilə bilər. Lakin yadda saxlamaq lazımdır ki, bu zədələnmələr zamanı mütləq, ümumiyyətlə çox vacibdir əlavə olaraq yara nahiyəsinin dəstəklənməsi. Çox zaman pupil ayaqcı üzərində həmin nahiyə tikilərək birinci ilə tikiklərlə sonlandırıla bilər. Optimal olmayan şərtlərdə isə geniş yaralanmalar varsa, xəstənin vəziyyətinə uyğun olarsa, olaraq rezeksiya olunub və bağırsaq ikilüləli stoma şəkində xarici çıxarıla bilər. Böyük rektal yaralanmalarda rezeksiya və Hartmann əməliyyatı aparılmalı, rektal güdül qan ön divarına tikilməli ki, gələcəkdə rekonstruksiya əməliyyatları zamanı ə asanlıqla tapıla bilər. Ümumiyyətlə düzbaşı zədələnmələrində stomalan qoyulması və zədə nahiyəsinin dırnaş edilməsi olduqca vacibdir. Bu yaralanmalarla yanaşı, xüsusən də bizim ən çox rastlaşdığımız yaralanmalardan biri də çanaq nahiyəsinə olan damar strukturlarının zədələnməsidir. Bu odlu silah yaralanmaları zamanı bunlara xüsusi fikir vermək lazımdır. Əgər daxili qalça arteriyaları zədələnərsə, bunlar bağlana bilər. Yara kanalından sümüq strukturanın çanağa axan qanın qarşısını almaq üçün bir Foley katetrindən istifadə olunur. Əgər, bilək ki, slaytlarda da göstərmişdik, çanaq zonası zədələnmişdirsə və oradan qanaşma baş verirsə, biz o qanaşmanı ilkin yara kontrolu zamanı bir Foley katetri salaraq şar işitməklə qanaşmanı saxlaya bilərik. Ümumi və xarici qalça arterası zədələnərsə, zədə nahiyəsi mütləq tikilməlidir perte dedim kimi birinci litiklərdən yaxud da fleplərdən istifadə oluna bilər. Ağır hallarda isə bu damarlar bağlanıla bilər. Bu son seçimdir. Bir şey yadda saxlamaq lazımdır. Bu damarların bağlanması aşağı ətrafların itirilməsi deməkdir. Venalar zədələnlərsə bərpa edilməlidir, amma kiçik venalar zədələnməsi olarsa bağlanıla bilər. Hansı dərmaların bərpasından aslı olmara, əməliyyatdan sonra son etapında fasetomiya və elastiki çorapların gəlməsi mütləqdir. Sakral venoz kələflər ən çox qorxulan zədələnmələrdə, qorxulan zədələnmələrin biri də sakral venoz kələflərin zədələnməsidir. Bu venoz kələflərin zədələnməsi zamanı ilk yardım olaraq çanağın tamponadası aparılmalıdır. Başqa bir alternativ yol isə yerə yara kanalının Foley katetrlə yerləşdirilər şarın şişdirilməsidir. Digər alternativ yollar bunlar definitiv cərrahiyyədə adətən həyata keçirilir. Əzələ fraqmenti üzərində kauterizasiya, yəni əzələ fraqmenti kəsilərək kauterin üzərində ə, sakral venoz kələfin üzərinə qoyularaq qanaxma saxlanılır və həm də sakral mismalarlardan istifadə olunaraq sakral venoz zədələnmələr qarşısı alınır. Və göründüyü kimi bütünlükdə abdominal zədələnmələri çox genişdir. Bu böyük bir sahədir. Biz qısaca da olsa sizə məlumat verməyə çalışdıq. Bu zədələnmələrlə bağlı bir şey yadda saxlamaq lazımdır ki, Ümmet oldu silah yaralanmalarında əsas prinsip nədir? Əsas prinsip təxliyə mərhələlərini bilmək və yardımın göstərilməsində yaraq kontrol cərrahiyasını və definitiv cərrahiyanın mərhələlərini bilmək olduqca vacibdir. Damarlarda işləməyi bacarmaq vacibdir. Parkinq etmək üsullarını bilmək, manevlər bilmək olduqca vacibdir. Diqqətinizə görə təşəkkür edirəm. Şanlı Azərbaycan əsgəri, Allah sizi qorusun, zəfər sizinlə olsun. İnşallah Ali Başqanımızın rəhbərliyi altında möhtəşəm ordumuzla qələbə çalarıq. Biz də biz həkimlərdə öz yardığımızı əsgərlərimizdən və xalqımızdan əsir gəmirik və əsir yeməyəcəyik. Bir daha təşəkkürümü bildirirəm. Sağ olun, minnətdaram.